Şimali Koreya'nın Rusya'ya çömeği neden ibarətdir? Deməli, ən məlumatlı mənbələr Ukrayna kəşfiyyatı və Cənubi Koreya kəşfiyyatı deyir ki, təqribən 12 min nəfər əskərin Rusiyaya göndərilməsindən söhbət gedir. Mən keçən dəfə bu barədə demişdim ki, 12 min əskər çox təəssüf ki, insan həyatından söhbət gedir. Heç istəməzdim ki, heç bir millətin nümayəndələri bu şəkildə qırılsınlar, gəncəcik adamlar. Amma 12 min əskər Rusiyanın bu savaşda 2 həftədən də az müddətə itkisi deməkdir. Yəni 10 günlük təqribən itki deməkdir. 10 günlük itki 12 min əskər deməkdir. Yəni qlobal mənada o müharibənin tarixini dəyişə bilməz. Bir müharibədə ki, Rusiyanın 650 minlik itkisi var, bu saatda Ukrayna ilə savaşan 600-700 minlik ordusu var. Yəni 1,3, 1,4 milyon insan bu işə səfərbər olunub. Orada 12 min olsa nə olar, olmasa nə olar? Nə ola bilər? Maksimumun təsiri nə ola bilər? Hansısa konkret bir döyüş coğrafiyasında döyüşün taliyinə təsir edə bilər. Məsələn, indi onların hamısını Kurska gətirsələr, Kursk onsuz da bir 50 minlik Rusiya qoşun toplayıb. Ha, üstünə bir 12 min də gələndə orada Rusiyanın mövqeyi biraz güclənər. Yəni bir döyüş mövqeyinə təsir edə bilər. Bunu niyə görə izah edirəm mən? Çünki sizə göstərim ki, bu avtoritar liderlərin heç biri strateji düşüncə sahibi deyildir. O cümlədən də Putin. Necə bu müharibəni başlayanda düzgün hesablamadı və Rusiyanın da özünü də başını bəlaya saldı. İndi də taktiki maraqlara görə strategiyanı qurban verir. Nə var, nə var? 12 min əskər gələcək. Lap sabah bir artırsınlar, 20 min, 30 min olsun. Şimali Koreyanı savaşa qoşmaqla hələ də başa düşmür ki, Rusiyaya hansı problemlər yaradır. Onu başa düşmür, onu strateji düşünə bilmir. Mən sizə deyim, hansı problemlər yaradacaq. Birincisi, Cənubi Koreya böyük bir texnologiya nəhəngi. O cümlədən, hərbi sənaye nəhəngi. Təsəvvür edin ki, məsələn, Türkiyə kimi ölkə bizim üçün fəxr yerində Türkiyə. O cümlədən, Türkiyənin hərbi sənaye kompleksi. Türkiyə kimi ölkə çox istəyirdi ki, Altay tanklarının motorlarını Cənubi Koreyadan alsın. Yəni Cənubi Koreyanın tankı da, artilleriya sistemləri də, təyyarəsi də dünya standartının ən son modelləri səviyyəsindədir. NATO üzvü olan ölkələr Cənubi Koreyadan silah alırlar. Təkcə Polşa 10 milyard dollardan artıq Cənubi Koreyadan silah alır. Yəni Cənubi Koreya görürsüz zaten, məişətdən hiss edirsiniz də. Samsung'a baxın, məişət texnikanıza baxın, maşınlarına baxın. Cənubi Koreyanın. Cənubi Koreya texnologiya, sənaye nəhəngidir. Və hərbi sənayesini çox ciddi şəkildə inkişaf elətdirir. Hə, Şimali Koreya nəyi var? Çox böyük ordusu var. Bilirsiniz, Şimali Koreyada əskərlik nə qədərdir? 7-10. Onun hesabına da, yoxsa 20 milyonluq ölkədir də. 20 milyonluq ölkədir, amma bütün də məlcavan kişilərin hamısını zorla salıblar orduya. Böyük ordu yaradıblar. Texnikada kasıb ölkə daxil. 70-80-ci illərdə istehsal olunmuş keçmiş sovet texnikasının biraz da pis variantıdır. Biraz da daha aşağı səviyyəli variantıdır. Təsəvvür edin ki, indi Şimali Koreyanın Rusiyaya verdiyi raketdən də, mərmidən də hamısından ruslar şikayətlənirlər. Hələ ruslar da bəyənmirlər onların istifadə elədiyi texnikanı və s. Ona görə də yəni Şimali Koreyanın böyük bir yardım imkanı olmayacaq. Amma Cənubi Koreya çox hiddətlənib və çox sərt açıqlamalar verir. Bir mənalı şəkildə prezident səviyyəsində deyildi ki, Cənubi Koreya əlini, qolunu yanına sallayıb Şimali Koreya ilə Rusiyanın ittifaq yaratmasına, birlikdə vuruşmasına dözməyəcək. Biz Ukraynaya çox ciddi dəstək verəcəyik. Bu dəstək nədə ifadə olunacaq? Həm hərbçilərini göndərəcəklər Ukraynaya, demirəm ki, vuruşacaqlar, amma müəyyən köməklilər olacaq ən azı məsafədən. Ən vacibi Ukraynaya lazım olan müasir hərbi texnikanı verəcəklər. Bax, bu birinci itkisi Rusiyanın. Deməli, Cənubi Koreya kimi bir hərbi sənaye kompleksi nəhəngini Ukrayna ilə ittifaqa gətirib çıxardı. Amma bu deyil əsas məsələ. Əsas odur ki, bütün NATO və qərb ölkələrinin ABŞ-ın mənəvi öhdəliyi yarandı ki, indi Ukraynaya daha başqa səviyyədə dəstək versinlər. Çünki Ukrayna indi onlarla danışır, mən əminəm ki, belə də danışır ki, mənim Şimali Koreya ilə nə problemim var? Şimali Koreya mənimlə niyə vuruşur? Çünki sizin düşməninizdir. Şimali Koreya özünü kimin düşməni elan edir? ABŞ-ın.
İndi onlar bilir sizde bu haftalar liderler hamısı böyük böyük danışmalı sevirlər. Neyse onlar o Cənubi Koreyanı da özlerine rəqib saymırlar ki, deyirlər Cənubi Koreya ABŞ'ın buradan marionetkasıdır. Bizim davamız ABŞ'landır, dünya düzeniyləndir. Şimali Koreyada o diktator belə danışır. İndi Ukraynada deyir ki, bax, sizə görə, sizin düşmənlər gəlib mənlə vuruşur. Sən mənə necə deyə bilərsən ki, bu sadəcə sənin davandır? Deməli, artıq bu dava dünya müharibəsi rəngi almağa başlayır. Biz bunu zaman zaman danışmışıq ki, onsuz da de facto gələcəkdə tarixçilər, siyasətçilər bunun hibrid formada olan bir dünya müharibəsi olduğunu yazacaqlar. Amma indi de facto dünya müharibəsinə çevrilir axı. Deməli, Şimali Koreyanın ordusu gəlib Rusiya ilə Çin-Çinə, Ukrayna ilə vuruşacaqsa, Ukraynanın müttəfiqlərinin mənəvi öhdəliyi olacaq ki, onlar Ukraynaya dəstəyi yeni bir səviyyə qaldırsınlar. Nədən gedəcək söhbət? Baxın, Zelenski neçə müddətdir müttəfiqlərindən iki vacib məsələni tələb edir. Birini o tələb edir, biri Macronun təşəbbüsü ilə. Nəyi tələb edir? Deyir ki, imkan verin, Rusiyanın dərinliklərini qərb raketləri ilə vuraq. Logistik mərkəzləri, komanda mərkəzlərini, aerodromları və başqa strateji obyektləri, 245 obyekt siyahıları var. Bunları biz vuraq sıradan çıxardaq. Rusiyanın Ukrayna ərazisində yerləşdirdiyi o 600-700 minlik ordunu təmin eləmək mümkün olmasın. Çökdürək Rusiyanın hərbi sanayi kompleksini. ABŞ indiyə qədər razılıq vermirdi. Almanya razılıq vermirdi. Amma mən düşünürəm ki, Şimali Koreyanın savaşa birbaşa girməsi təsdiq olunandan sonra, çünki onlar hətta Kursk'a qədər gəlib çatıblarsa da, savaşda birbaşa iştirak eləməkləri hələ də təsdiq olunmuyor. Amma bu çox vaxt aparmayacaq. Onlar savaşda iştirak edəndən sonra, onlar əsir düşəndən sonra, öldürüləndən sonra, onların savaşda iştirakı mübahisəsiz hamı tərəfindən təsdiq olunandan sonra ABŞ və NATO üçün çox çətin olacaq Zelenskinin bu istəyinə yox demək. Və onlar nə edəcəklər? Qarşılığında Ukraynaya imkan verəcəklər ki, Rusiyanın dərinliklərindəki strateji obyektlərin hamısı qərb raketlərlə, dəqiq silahlarla vurulub sıradan çıxarılsın. İndi qoyun tərəzinin gözünə. Rusiyanın bütün Avropa kəsimində strateji obyektlərinin sıradan çıxarılması, orada hərbi zavodlar da aiddir, bütün ambarlar da aiddir, strateji ambarlar, dediyim kimi komanda mərkəzləri, hərbi aerodromlar, bazalar, bunların hamısı aiddir, onların hamısının dəqiq silahlarla vurulub sıradan çıxarılması Rusiyanı daha çox sarsıdır, yoxsa 12 min əskərin gəlməməyi. Deməli, bax, strategiyanı düşünə bilməmək budur. Başqa bir məsələ vardır. Neçə müddətdir ki, NATO ölkələri müzakirə aparırlar. Macronun təklifi vardı ki, NATO üzvü olan ölkələr, Avropa ölkələri artıq girsinlər Ukraynaya. Ən azı təlimləri elə oradaca versinlər. Niyə görə, məsələn, Ukrayna əskərləri üçün bir qadanı Fransa Fransada, Böyük Britaniya Böyük Britaniyada, Polşa Polşada bu təlimləri versin. Həmin təlimləri elə birbaşa cəbhə xəttinə yaxın olan Ukrayna ərazisində verək, elə oradaca onları komplektləşdirək o bir qadaları və kömək eləyə Ukraynaya. Amma onlar axı girsələr Ukraynanın ərazisinə sadəcə təlim verməyəcəklər ki, bir anlıq düşünün ki, Böyük Britaniyadan, Fransadan, başqa Avropa ölkələrindən təlimçilər, zabitlər gəliblər Ukraynanın qərbində yerləşiblər. Bəs onların başının üstündə hava hücumundan müdafiə sistemi olmalıdırmı? Olmalıdır. Deməli, əlavə hava hücumundan müdafiə sistemi gələcəkmi? Gələcək. Onu özləri idarə eləyə biləcəklərmi? Eləyəcəklər. Yəni, birbaşa əlinə avtomat götürüb, əlbəttə ki, gəlib cəbhə xəttində vuruşmayacaq həmin o fransız, ingilis, alman və s. Amma məsafədən hava hücumundan müdafiə qüvvələrini idarə eləyəcəklər. Digər raket sistemlərini idarə eləyəcəklər. Təlim verib Ukrayna zabitlərini sərbəstləşdirəcəklər. Bilirsiniz bu təlim işinə nə qədər zabit cəlb olunur? 100 minlərlə mütəmadi olaraq insan yetişdirmək lazımdır. Deməli, 10 minlərlə hər iki tərəfdən, elə Rusiyada da aiddir bu. 10 minlərlə zabit savaşda iştirak edə bilmir. Onları məcbursan, ayırasan, yeni gələnlərə təlim verməkdən ötürür. İndi NATO ölkələri, Avropa ölkələri onu da özlərinə götürəcəklər yəqin ki. Mən məntiqlə düşünürəm ki, alternativi yoxdur. Əgər Şimali Koreyanın savaşa girməsi təsdiqlənəcəksə, mütləq əlavə Ukraynaya dəstək veriləcək. Və nəhayət, biz bilməliyik ki, bu sülh danışıqları ilə bağlı vaxtaşırıcı söhbətlər gedir.
İndi Ukrayna tərəfindən də bu aparılır. Bəzi məlumatı dəqiq olmayan adamlar da düşünürlər ki, yox deyəsən alınmadı, Rusiya bütün itkilərə baxmayaraq filan qəsəbəni, filan kəndi də aldı və Ukrayna deyəsən razılaşacaq öz ərazilərini itirməyə. Belə söhbətlər yoxdur. Baxın, bu günlərdə çox strateji bir informasiya çıxdı ortalığa. Böyük Britaniyada 200 nəfər Ukraynalı pilot F-16 pilot məktəbinin məzunu oldular. Sizə bu bir rəqəm bir şey deyir. Deməli, biz indiyəcən bilirdik ki, demək, Ukraynanın mövcud pilotlarından seçirlər, kim ingilis dilini bilir, hansılar ki, məsələn, bu sularda, miqlərdə uçublar, bunlar peşəkar pilotlar, polkovnikdir, mayordur, patpolkovnikdir. Bunlar yetişmiş pilotlardır. Amma bunlar F-16'da uçmuyorlar və dili bilmirlər. Onlara hazırlayırlar, belə deyə, test olmaqdan ötürü. 20'ni bir ölkə hazırlayırdı, 15'ni başqa ölkə hazırlayırdı və s. Bu, Əlimyandıda hazırlanan keçmiş pilotlar idi. Amma heç bu barədə bizə heç nə deməmişlər, heç kim heç nə bilmirdi. Günün birində elan edirlər ki, bəs Ukraynanın müdafiə nazirinin muavini Ukraynanın 200 nəfər gənc pilotunu Böyük Britaniyada pilot məktəbindən F-16'ların uçuşunu öyrədən məktəbdən məzun olması törənində iştirak elədi. Necədir? 200 nəfər F-16 pilotunu Böyük Britaniya niyə görə yetişdirir? Bilirsiniz o pilotların yetişdirilməsi, onların təhsili nə qədər bahalı işdir? Hər birinə milyonlar xərclənir. Deməli ki, qarşıda çox böyük bir F-16 ordusu yaranacaq. Onlar girəcəklər savaşa. Yaxud bu günlərdə Austin gəlir, AMŞ-ın müdafiə naziri. Elan edir ki, biz Ukraynada sadəcə pilotsuz uçuş aparatları istehsal eləməkdən ötürü Ukraynanın özündə 800 milyon dollarlıq avadanlıq verir. Bir təsəvvürünüzə gətirin, 800 milyon dollar neçə zavodun avadanlığı olar. Hazır avadanlıqdır. Nə fərqi var ki, həmin avadanlığı Texasda da qursan, o pilotsuz uçuş aparatını, eynisini istehsal edəsən, həmin avadanlığı götürürsən, pulunu verdiyin, apardın qurdun Ukraynada, hansısa bir dağın altında, oldu Ukraynanın istehsalı və orada da həmin zavod həmin şeyi istehsal edəcək. Aydın oldu mu, nə boyda işlər görülür. Yaxud indi bu yaxınlarda xəbərini eşitdiniz yəqin ki, Bayraktar zavodu Ukraynada gələn yaya hazır olacaq. Artıq seriyalı istehsala başlayacaq, həm də ən müasirini. Yəni bu işlərin hamısı Ukraynaya dəstəyi dəvələrlə artıracaq və ən əsası artıq birbaşa Avropa ölkələrinin hərbçilərinin Ukraynaya gəlməsinə yaşıl ışıq yandıracaq, onlar mənlə özlərini haqlı biləcəklər. Öz xalqlarının qarşısına çıxacaqlar, deyəcəklər ki, artıq bu diktaturalar birləşiblər, Şimali Koreya öz ordusunu göndərib bura, biz zəifli yerləsək sabahları başqa diktatorlar da öz ordularını göndərəcəklər Rusiyaya, Ukraynaya qarşı Çin-Çinə vuruşmağa. Deməli, bizim zəifli eləməyə haqqımız yoxdur, biz də Ukraynaya o ciddi dəstəyi verməliyik. Beləliklə, Putinin növbəti taktiki uğuru onun növbəti strateji uğursuzluğuna gətirib çıxaracaq. Və bir daha bilək və unutmayaq. Bütün avtoritarlar, o nəyi, nə vaxt, necə eləməyi tək mən bilirəm deyənlərin hamısı bax belədir. Onların başarıqları zor gücünə. Onların bacarıqları müzakirəsiz öz iradələrini qəbul etdirmələrindədir. O dırnaqarası bacarıqları. Əslində isə heç biri strateq deyil və ona görə də dövlətlərinə yalnız və yalnız pislik edirlər.